31 dekabr dünya Azərbaycanlılarının həmrəyli günüdür. Bu tarix milli birliyin yaradılmasının başlanğıcını qoydu. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan bu gün xalqımızın birlik şüarının simvolik günüdür. Ümid Teleradio yayım şirkəti Azərbaycan xalqını və dünya Azərbaycanlılarını 31 dekabr dünya Azərbaycanlılarının həmrəyli günü və qarşıdan gələn yeni il münasibəti ilə təbrik edir.